Salam, hörmətli ünsiyyət sevərlər. Artıq 4-cü verilişdir ki, filologiya üzrə fəlsəfə doktoru Sirəcəddin Məlim Hacı ilə Quran-ı Kərimin ən böyük surəsi olan Bəqara surəsi haqqında söhbət edirik. Dinimizin əsas təməl prinsiplərini bildirən Bəqara surəsinin Peyğəmbərimizə uzun müddətə enməsinin bir səbəbi də müsəlmanların həyatının bütün sahələrini demək olar ki, əhatə etməsidir. Bugün də Sirəcəddin Məlim Bəqərəyə vurğulanan çox vacib məsələlərdən danışacaq. Sirəcəddin Məlim, buyurun, bugün bizə daha nəyi anladır Bəqərə surəsi? Daha nələrdən bugün söhbət edəcəksiniz? Bismillahirrahmanirrahim. Sözümüzə uca Allahın adı ilə başlayırıq. O Allahın ki, rəhman və rəhimdir. Din gününün, hesab gününün sahibidir. İbadətimiz Allahadır, itayətimiz də Allahadır, yardımı da ancaq ondan istəyirik. Və Allaha dua edirik ki, bizi neymət verdiklərinin, yəni peyğəmbərlərin, siddiqlərin, sadiqlərin, iman sahiblərinin, əməli sahili olanların, şəhidlərin yolu olan sirat-ı müstəqimə yönəlsin. Amin. Bizi azmışların və qəzəbə düşər olmuşların yolundan da uzaq tutsun. Amin. Bəqərə surəsi sizin də vurguladığınız kimi bir dəryadır, bir dənizdir. Biz də ondan müəyyən damlaları bizim sevgili dinləyicilərimizə çatdırmağa çalışırıq. Ümidimiz və inancımız odur ki, bizim dinləyicilər də Bəqərəni yenidən oxuyacaqlar. Onun daha gözəl, daha dərin mənalarını üzə çıxaracaqlar və bu işə Allahın dininin öyrənilməsinə də vəsilə olmuş olacaq. Bəqərədə Allahın vurğuladığı tezislərdən biri budur ki, Allahın birləşdirilməsini əmr etdiyi şeylərin arasına ayırmayın. İslam dini bilirsiniz ki, bir vəhdət dinidir. İnsanları birliyə çağırır. Hər cür parçalanmaya, etnik, milli, məzhəbi, irqi, dil, cins saya bilərsiniz saydığınız qədər, bunların hamısını rədd edir. Və nə İslam ümmətini parçalayırsa, Quran onu da rədd edir. İstəyir ki, ümmət, əslində ümmət sözünün mənası da birlik deməkdir. Yəni, eyni anadan doğulmuş, eyni düşüncədən doğulmuş, yəni Quranın qızları və oğlanları, Quranın övladları, inancı, tövhid inancı olan, Allaha inanan, Peyğəmbərə inanan və onun nazil etdiyi mübarək Qurana inan insanların əslində ayrılması qeyri-mümkündür. Ona görə uca Allah buyurur ki, Allahın birləşdirilməsini, baxın, əmr etdiyi, sadəcə dediyi, buyurduğu yox, əmr etdiyi, Allah əmr edir ki, bunları birləşdirəcəksiniz. Yəni, bunlar arasında tarazlığı qoruyacaqsınız. Qısa misal versəm, ruhunuzla ağlınız arasında əlaqə quracaqsınız. Duyğularınızla ağlınız arasında əlaqə quracaqsınız. Duyğularınızı bir kənara qoyub, yalnız ağılla hərəkət etmək də yanlışdır. Ağılı bir kənara qoyub, yalnız duyğularla hərəkət etmək də yanlışdır. Doğru olan İslamın bir adı da tərəzidir, tarazlıqdır. Doğru yaşayan insan ağlı ilə duyğuları arasındakı əlaqəni qurandır. Allah buyurur ki, mən sizə bu dünya ilə ahirət arasında əlaqə qurun deyirəm. Əsla və əsla bu dünya ilə ahirəti bir-birindən ayırmayın. Bu dünyanı ahirətdən ayırsanız nə olar? Bu dünyanı ahirətdən ayırsanız bu dünya anlamını itirər. Üzür istəyirəm, insan heyvanlaşar. İnsan yalnız bu dünya üçün yaşayar. Yəni, bugünkü insanlığın probleminin biri budur. Bugünkü insan tək dünyalıdır. Allahın birləşdirməyini əmr etdiyi, birləşdirilməsini əmr etdiyi ahirətlə dünya arasında əlaqəni kəsmişdir. Ya da tərsini söylüyürəm. Bu dünyanı bir kənara qoyub yalnız ahirət üçün yaşamağı elan etmək də doğru deyildir. Ya da ruhla bədən arasında əlaqə. İnsan ancaq bədəni üçün yaşasa, ruhunun qidasını bir kənara qoysa, cəmiyyətdə mənəvi xəstəliklər sayı çoxalar, intiharların sayı çoxalar, şizofreniyanın sayı çoxalar, psixoloji problemlərin sayı çoxalar. Çünki sən ancaq bədənini, heyvani yönünü bəsləyirsən, amma ruhunun, əsas yerinin olan ruhunun qidasını ona vermirsən. Və uca Allah rəhmət və mərhəmət sahibi olduğuna görə insanın bədəninin qidasını da nazil etmişdir.
o Ər-Rəzzaqdır. Eyni zamanda nazil etdiyi kitaba da ruzi demişdir. Yəni, Quran sizin ruhunuzun ruzisidir, ey insan. Ruhunuzu ac qoymun, ruhunuzu ac qoysanız, tarazlığı pozacaqsınız. Tarazlığı pozsanız, həyatınız alt-üst olacaq. Ona görə namaz bir ruzidir, dua bir ruzidir, oruç bir ruzidir, ibadətlərin hamısı bir ruzidir, söyləyir Yüce Allah. Allah buyurur ki, Allahla insan arasını ayırmayın. Allahsız insan təsəvvürü qorxunç bir şeydir. Yəni, insanı, hansı insanı? Yaradılan insanı, möhtac olan insanı, hər şeyə, suya, nəfəsə, hər şeyə ehtiyac olan bir insanı, ona ən böyük qarantiyanı, gücü verəcək bir qaynaqdan, yəni Allahdan ayırsanız insan həlak olar, söylüyor. Təbiyyətlə insan arasındakı əlaqəni ayırmayın. Nə olur? Ekoloji tarazlıq pozulur, su çirklənir, hava çirklənir, yediyimiz qidalar Allahın qoyduğu fitrətdən uzaqlaşır. Nəticə nə olur? Təbiyyətlə insan arasındakı əlaqəni ayıranda təbiyyətlə insan bir-birinin düşməninə çevrilir. İnsan öz əlləri ilə etdiyi, kirləndirdiyi təbiyyət insana qarşı çevrilir. Xəstəliklərin sayı artırılır. Görmədiyimiz, bilmədiyimiz, duymadığımız yeni xəstəliklər ortaya çıxır. Allah buyurur ki, baxın, dinlə dünya arasındakı əlaqəni ayırmayın. Allah dinini insanlığa rəhmət olsun deyə göndərmişdi. Din nədir? Din uca Allahın ölçülərini bəyəndiyi, seçdiyi həyat tərzidir. Allah insana deyir ki, ey insan, səni xoşbəxt olmaq üçün yaratmışam. Sənin xoşbəxt olmağını da bir səbəbə bağlamışam. Deyirəm ki, sənə, ey insan, sən mənimlə əlaqəni qoparma. Allahın sənin üçün bəyəndiyi ölçülərə uyğun yaşa ki, rahat olasan. İçinə hüzur gəlsin. Yaşadığın topluma hüzur gəlsin, söylüyür. Allah buyurur ki, dünya ilə ahirət arasını ayırmayın. Allah buyurur ki, ağılla vəh arasını ayırmayın. Vəhdən ağlınız, ağıl insana verilmiş çox önəmli bir nimətdir. Bəlkə də nimətlərin nimətidir. Çünki ağlı olmayanın dini də olmur. Amma Uca Allah buyurur ki, ağlınızı vəh ilə mayalandırın, qidalandırın. Allahın göndərdiyi vəhlə ağlınızı birləşdirin ki, ağlınız daha bərəkətli olmuş olsun. Uca Allah buyurur ki, insanla din arasını ayırmayın. Uca Allah buyurur ki, insanla insan arasını ayırmayın. Müsəlmanların arasını ayırmayın. Baxın, bizim bir böyük alimimiz var, Solmaz xanım. Uca Allahın rəhməti, bərəkəti və salamı onun üzərinə olsun. Əli Şəriəti. Bəli. Əli Şəriəti deyir ki, müsəlmanlara nə ölçü verir? Deyir ki, farsça yazıb orijinalını söyləyirəm sizə. Deyir ki, namə məzhəbi ma vəhdətəst. Əli Şəriətə deyirlər ki, sizin məzhəbiniz nədir? İki cavab verir. Deyir, mənim məzhəbim Peyğəmbərin məzhəbidir. Sonra da deyir ki, namə məzhəbi ma vəhdətəst. Ey müsəlmanlar, bizim məzhəbimizin adı vəhdətdir. Baxın, hansı məzhəb bizi parçalayırsa ondan uzaq duracaq. Ona görə də bu rəhmətli alim, bu gözəl alim deyir ki, bizim məzhəbin adı vəhdətdir. Sonra deyir ki, nami məzhəbi ma ədalət əst. Bizim məzhəbin adı ədalətdir. Nami məzhəbi ma rəhmət əst. Bizim məzhəbin adı rəhmətdir. Adam nə qədər gözəl ölçülər qoymuş. Yəni, əgər bir məzhəb bizi parçalayırsa, o məzhəb olmaz olsun. Bəli. Allah Əli Şəriətə rəhmət eyləsin. Amin. Gözəl alim idi, qətlə yetirildi. Bəli, şəhid edildi. Şəhid edildi, bəli. Bəli. Bu gözəl fikirlərinə görə, çünki hər yerdə, Londonda, Parisdə, Tehranda, İstanbulda, dünyanın hər yerində İslamı insanları ancaq, müsəlmanları ancaq birliyə çağırırdı. Bəli. Deyirdi ki, bizim məzhəbimizin adı vəhdətdir, parçalanmayın, ey insanlar, söylürdü. Uca Allah buyurur ki, peyğəmbərlərin arasını ayırmayın. Biz bütün peyğəmbərlərə iman edirik. Buradan bir daha elan edirik, bütün peyğəmbərlər müsəlmandır. Həzrəti Adəm də bizim peyğəmbərdir, İsa da bizim peyğəmbərdir, Musa da bizim peyğəmbərdir. Bütün peyğəmbərlər bizimdir və peyğəmbərlərin arasını ayırmayın, söylüyor. Baxın, peyğəmbər nə buyurur? Sizi fitrətinizə çağırıram. İmana gəlmək özünə gəlməkdir. Başqa bir yerə getmək deyildir. İmana gəlmək fitrətə gəlməkdir.
İmana gəlmək öz varlığını, kimliyini dərk eləməkdir. Ona görə Peyğəmbərimiz buyurur ki, sizi fitrətinizə çağırıram. Sizi Allaha çağırıram. Allahdan başqasına bir şeyə çağırmaq da haramdır. Çünki başqasına dua olmaz, başqasına itaat olmaz söylüyor. Allah buyurur ki, Zolmaz xanım, insanla elmin arasını ayırmayın. Bak, Quranın təməl ölçüsü budur. Dini ya da qeyri-dini deyə bir elm yoxdur. Hər elmin sahibi Allahdır. Çünki əl-alim olan Allahdır. Fizikanın qanunlarını qoyan da Allahdır. Kimyanın qanununu qoyan da Allahdır. Kitabı ilə göndərdiyi ayələri göndərən də Allahdır. Elmləri ayırsanız nə olar? Onda dinlə elmi bir-birindən vuruşdurarsınız. Qarşı-qarşıya getirərsiniz. Sanki din elmə qarşıymış kimi göstərərsiniz. Allah buyurur ki, insanla elmin arasını ayırmayın. Heç bilənlə bilməyən bir olur mu? Beşikdən məzara qədər oxuyun, buyurur Peyğəmbərimiz. Ya da Peyğəmbərimiz buyurur ki, elm öyrənmək bütün qadın və kişi və qadınlara hamısına fərzdir, söylüyür. İlahi kitabımız oxu əmri ilə başlayır və oradakı Solmaz xanım, ikra, oxu əmri sadəcə Quran oxu anlamında deyildir. Orada Quran oxu əmri yoxdur. Oxu əmri var. Yəni, bütün kainatı oxu. Allah insanı elə yaradıb ki, insan nəyəsə inanmalıdır. Çünki insan ehtiyaclı varlıqdır. Güvən istəyir, təhlükəsizlik istəyir, qorunma istəyir. Amma Allah buyurur ki, təhlükəsizliyi, qorunmanı ən doğru ünvanda axtaracaqsınız. O ünvanda Allahdır. Ona görə fitrət sözləşməsini yerinə yetirin, buyurur. Kainat Allahı tanıdır, deyir Bəqərə surəsi. Kainatda Allahın saysız ayələri var, deyir Bəqərə surəsi. Siz o ayələrin yanından hər gün keçirsiniz, amma heç fərqində deyilsiniz. Bəqərə surəsi reenkarnasiyonu rədd edir. Tənasü, ruh köçü. Yəni, bilirsiniz, Hind dinlərində ölən insanın ruhunun başqasına keçdiyi inancı var. Quran bunu kökündən rədd edir. Bəqərə surəsi deyir ki, o diridən ölü, ölüdən diri çıxar. Nə demək bu? Burada öncə Quranın Allahın nəyə ölü, nəyə diri dediyini düşünmək lazımdır. Allah sadəcə bu dünyadakı fiziki ömrünü başa çatdırıb ölən insana ölü demir. Allah iman etməyən, ağlından istifadə etməyən, Allahın varlıq və birliyinə inanmayan varlığa insana ölü deyir. Allahın nəzərində də diri olan iman edəndir, ağlından istifadə edəndir, elm öyrənəndir, təslim olandır. Bu ayənin, Allahın bu ölçüsünün işığında baxsaq, bunun anlamı bu olur. O, diridən ölü, ölüdən diri çıxarır. İbrahim Peyğəmbərin atası Azər ölü idi. Çünki bütpərəst idi. Allah bütlərə tapan, Allaha şirk qoşan Azərdən bir diri çıxartdı, İbrahimi çıxartdı. Allah bir diridən də bir ölü çıxartdı. Nuh Peyğəmbər diri idi. İman sahibi idi, Allahın gözəl elçisi idi. Allahın salamı onun üzərinə olsun. Amin. Amma onun oğlu Kənan da ölü doğuldu. Yəni, Kənan Allaha inanmadı. Nə gözəl təfsir. Çünki məhz bu ayə üzərində müxtəlif təfsirlər var, amma ən mükəmməli, yəqin ki, elə bu olar. İnşallah. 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 Biz dinləyicilərimizə hər zaman söyləyirik, 40 təfsirin qaymağını gətirir yollara. Bəli. Sizin çox gözəl isabətlə buyurduğunuz kimi, bu ayə ilə bağlı çoxlu təfsirlər var. Onların hamısını deməyə mənim vaxtım yoxdur, bəli, amma ən uyğun seçdiyimi gətirdim mən. Gerçəkdən də söz də bir dəyərdir, ən böyük təsir gücüdür. Nizami deyir ki, bi soğxən aləm avazəyi aləm nə bud? İn həmə qoftənd və soğxən kəm nə bud? Bi soğxən avazəyi aləm nə bud? İn həmə qoftənd və soğxən kəm nə bud? Söz olmasaydı aləmin avazı olmazdır. Bütün sözlər deyilmişdir, amma söz yenə də tükənməmişdir, deyir Nizami. Niyə görə? Çünki məyana tükənməz. Niyə görə? Çünki mənanı Allah qoymuşdur. Nizami deyir ki, biz sözük, Solmaz xanım. Dər lüğəti eş soğxən canı mast, ma soğxənim intələli ivanı mast. Eşqin lüğətində insan sözdür, deyir. Biz sözük, bu bədənimiz ki var, qəfəsdir, deyir. Onu kime lazımdır? Sözlərin ən gözəli də Allahın sözüdür.
Oldan yaranmış. Bəli, sözlərindən gözəl Allahın sözüdür. Bəli. Allah buyurur ki, cənnət mələkləri var, Solmaz xanım. Allah insanları cənnət nəsib etsin və cənnətdə mələklər onları qarşılasın. Amin. Allah buyurur ki, cəhənnəm mələkləri var. Allah bizi də oradan qorusun. Amin. Allah buyurur ki, qoruyucu mələklər var. Hamısının ayəsi var, burada oxumaq vaxtım yoxdur. Allah buyurur ki, yazan mələklər var. Allah buyurur ki, maddi aləmlə vəzifəli mələklər var. Allah buyurur ki, iman edənlərin qəlbinə Allah mələklər göndərər. Mələklərlə mesaj göndərər. O mesaj da budur, bir olun ey insanlar. Tövhidə inananlar bir olmağa məhkumdur. Tövhid düşüncəsinin əməldəki qarşılığı nədir? Vəhdət və birlikdir, Solmaz xanım. Bəqərə surəsi deyir ki, insan yer üzünün xəlifəsidir. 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 Bəqərə surəsi deyir ki, tövbəni bizə tanıdır, Solmaz xanım. Bəqərə surəsi deyir ki, Allah Adəmə isimləri öyrətmişdir. İsimlərlə bağlı 20 görüş var, Solmaz xanım. Baxın, nə söylüyür Allah. Allah Adəmə öncə isimləri öyrədir və bununla da mələklərdən üstün olduğunu onlara göstərir. İsim nədir? Təfsir alimləri söylüyürlər. Hər şeyin adıdır, deyirlər. İsim, ünsiyyəti təmin edən bütün isimlərdir, deyirlər. İsim, qiyamətdək olan varlıqlar və olacaq hər şeydir, deyirlər. İsim, hər şeyin adı deyən alimimiz var. İsim, ismin təmsil etdiyi hər varlıqdır, deyənlər var. İsim, mələklərin adıdır, deyənlər var. İsim, Adəmin zürriyyətinin adlarıdır. Adəmdən törəyəcək bütün zürriyyətlərin adıdır. İsim, varlığın elmidir, deyirlər. İsim, insana verilmiş qavrama gücüdür. İsim, Allahın adlarıdır, deyənlər var. İsim, əşyaların adlarıdır. İsim, bütün dillərdir, deyən alimimiz var. İsim, əşyalara ad qoyma özəlliyidir. Allah Adəmə isim öyrətdi, yəni Allah Adəmə varlıqdakı əşyalara ad qoyma özəlliyi öyrətdi. Bəzi alimlərimiz deyir ki, isim dil icad etmə özəlliyidir. Bəzi alimlər deyir ki, isim əşya nə işə yaradığını bilməkdir. Yəni, ucu Allah Adəmə isimləri öyrətməklə əşyaların nə işə yaradığını öyrətmiş olur. İsim elmdir deyən var, isim öyrənmədir, isim insana verilmiş bütün imkanlardır, isim insana ad qoyma bacarığıdır. Bəqərə deyir ki, o sübhandır, qüsursuzdur, nöqsansızdır, o hər şeyi bilir, insan çox şərəflidir, elm çox dəyərlidir, elm ibadətdir, elm xəlifə olmaq üçün şərtdir. Allah sadəcə Adəmi yer üzünün xəlifəsi olaraq yaratmamışdır. Biz də Adəmin zürriyyəti olduğuna görə, bizim də yer üzündəki vəzifəmiz yer üzünün xəlifəsi olmaqdır. Allah buyurur ki, yer üzünün xəlifəsi olma missiyasını yerinə yetirməyin iki şərti var. İman və elm. Yalnız elmi olanlar Allahın xəlifəli, yəni yer üzündəki, burada onu da söyləyim ki, Allahın xəlifəsi deyil, Quranda yer üzünün xəlifəsidir. Allahın xəlifəyə ehtiyacı yoxdur. Yeryüzünün xəlifəsi olmaq üçün bizə elm öyrənməyi tövsiyə edir. Baxın, Quran nə qədər demək olar ki, Solmaz xanım, hər ayəsi elm fışqırır. Bəli. Hər ayəsi təhsil, təhsil, təhsil deyir. Hər ayəsi müəllim, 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 məktəb, alim, universitet, oxu, yaz, qələm deyir Quranın. Quranı bir əşyaya çevirsəydi, içindən inan ki, ancaq qələm tökülərdi. İslamın və insanlığın faciəsi odur ki, elmdən, Quranla elmin arasını ayırmışdır. Allah buyurur ki, elmin qaynağı da Allahdır. Bəli. Adəm elm ilə mələklərə üstün olmuşdur. Ey insan, kimdənsə üstün olmaq mı istəyirsən, onun yolu elm öyrənməkdir. Adəmə Allah iki şey verdi, Solmaz xanım, isim öyrətməklə. Həm elm verdi, həm səlahiyyət verdi. Deyirlər ki, Allah Adəmi qovdu, Allah Adəmi qovmadı, Allah Adəmi təyin etdi. Adəm tövbə edəndən sonra Allah Adəmi qovarmı? Qovulana yer üzünün xəlifəsi olmaq verirlərmi? Xəlifə prezident deməkdir. Yer üzünün prezidenti. Allah, uca Allah Adəmi tövbəsindən sonra qovmadı, mükafatlandırdı, təyin etdi. Dedi, get, yeryüzünü ilahi ölçülərə uyğun nizamla idarə etmək sənə vermişəm. Həm səlahiyyət, həm elm vermək. Hamımıza verib bunu Allahın dediyi kimi yerinə yetirməyi də Cənab-ı Allah bizə nəsib etsin. Solmaz xanım. Amin. Uca Allah Quran Bəqərə surəsində Solmaz xanım, xanımları tanıdır. Allah buyurur ki, o Adəmi nədən yaratdısa xanımı da ondan yaratdı. Evlənmə ilahi qanundur, söylüyor. Peyğəmbərimizin bir hədisini söyləyim, bilirəm, vaxtımız da azalır. Peyğəmbərimiz buyurur ki,
evlənməyən kişi, xanımı olmayan kişi zəngin olsa da üç söz söyləyir. Yoxsuldur, yoxsuldur, yoxsuldur. Əri olmayan qadın zəngin olsa da yoxsuldur, yoxsuldur, yoxsuldur söyləyir. Ailəyə verilən önəmdən söhbət gedir. Bəli, evlənin deyir, ailə qurum deyir. Evlənmə ilahi qanundur Qurana görə. Ailənin iki dirəyindən biri qadındır Quran deyir. O Adəmi yoldan çıxartmadı. Quran buyurur ki, Adəmi də, Həvvanı da yoldan çıxaran şeytandır. Biz şeytanın missiyasını qadınlara yükləmişik. Nə qədər böyük qəbahat etmişik. Quran buyurur ki, o Adəmin qabırğasından yaradılmadı. Bu da İsrailiyyətdən gələn bir şeydir. Allah qadına cinsiyyət üzərindən deyil, insanlıq üzərindən yanaşdı. Kişi ya da qadın olmaq üstünlük ölçüsü deyil, Quran buyurur. İkisinin də məsuliyyəti var. Allahın qadınlara qoruma örtüsü var, örtünmə əmri var. Allah qadınlara örtünü söylüyür. Allah buyurur ki, ailə toplumun əsasıdır. Uca Allah buyurur ki, elmi öyrənmək kişiyə də qadınlara da fərzdir söylüyür. Peyğəmbərimiz də bu hədisini bundan götürmüşdür. Yəni, bizi qadınlarımızı oxutmalıyıq, qızlarımızı oxutmalıyıq. Qızlarımızı gözəl peşə sahib etməliyik, həm də iman sahib etməliyik. Nə gözəl həkimdir, həm imanlı, həm də işini gözəl bilir. Nə gözəl müəllimdir, həm imanlıdır, həm də işini gözəl bilir. Nə gözəl alimdir, həm imanlıdır, həm də elmi gözəldir. Yəni, Allah üstünlük ölçüsün, sən qadınsan, sən kişisən deyə bölməmişdir. Allah buyurur ki, mənim yanımda ən üstününüz təqvalı olanınızdır. Bəli. Bəqərə surəsi buyurur ki, Solmaz xanım, İbrahim kəlmələrlə sınandır. İnşallah gələn verilişimizdə kəlmələrlə sınanmaq nədir onu deməyə Allah bizi nəsib etsin. Allah Taalanın əzəmətinin, qudrətinin, rəhmətinin nişanəsi olan müqəddəs Quranı öyrənib həyatımızı onunla nizamlamağı hər birimizə arzu edirik. Bu arzu ilə sizinlə sağollaşırıq. İnşallah gələn şənbə saat 11-də yenidən görüşərik. Sağ olun, Allah amanında qalın.